Prezident İlham Əliyevin Amerikalı həmkarının təbrik məktubu və Charles Michel ilə telefon danışığının daha iki önəmli məqamı var, əziz tamaşaçılar. Bunlar hansılardır? Azərbaycan üzləşdiyi geniş miqyaslı mina problemi və birinci Ermənistan-Azərbaycan müharibəsindən etibarən itkin düşmüş hesab olunan 4000 nəfərə yaxın azərbaycanlıların taleyinə aydınlıq gətirilməsini vacib sayır. Çünki işğaldan azad edilən ərazilərdə ermənilər tərəfindən bastırılmış minalar Qarabağda aparılan bərpa və yenidən quruma işlərinə ən böyük əngəl olaraq qalmaqdadır. Hazırda Azərbaycan müasir tarixin ən mürəkkəb və iddialı yenidən qurma və bərpa işlərindən birini həyata keçirir. Yenidən qurma prosesi minalardan təmizlənmə ilə başlayır. Kütləvi minalanma qarşımızda duran ən böyük çətinlikdir və bu yenidən qurma işlərini və məcburi köçkünlərin qaydışını ləngidir. İlkin hesablamalara görə, işğal dövründə Ermənistan həmin ərazilərə 1 milyondan artıq mina bastırıb. 2020-ci ilin noyabr ayında vətən müharibəsi başa çatdıqdan sonra mina partlaması nəticəsində 220-dən artıq Azərbaycan vətəndaşı həlak olub və ya ağır yaralanıb. Bəli, bunlar real faktlardır və 44 günlük müharibənin bitməsindən sonraki dövrü əhatə edir. Görünən odur ki, erməni toplumu birgə yaşayış prinsipləri çərçivəsində yaşamağa hələ hazır deyil və insanımızın fiziki məhfinə yönəlmiş mənfur siyasətindən heç bir halda əl çəkmək istəmir. Qarşı tərəf mina xəritələri ilə yanaşı 4000-ə yaxın azərbaycanlıların taleyi barədə də məlumat verməkdə qeyri-adekvat davranış göstərir. Nəticədə iki xalq arasında münasibətlərin normallaşması prosesi məhz bu səbəblərdən ləngiyir və etimad mühitinə heç şübhəsiz ki, çox ciddi zərbə dəyir. Azərbaycana fobiya meyilləri isə təbii sərhəd bölgəsində qeyri-sabitlik üçün əsaslar yaradır. Çünki erməni revanşistləri hakimiyyət əleyhinə mübarizəni məhz Ermənistanın 44 günlük müharibədə itirdiklərinin bərpası illüziyası üzərindən davam etdirir.